Hər kəsə salam dostlar. Bu gün Minecraftda hardcore oynayacağıq və siz də məni izləyəcəksiniz. İnşallah izləyərsiniz. İlk öncə həmişəki kimi odun qıraraq başlayaq. Burada böyük madeni tapdım. O deyir, o dəmirlər var orada. Deyir, oradadır o, neyse. Mən odun qıraraq başlayayım. Əgər video xoşunuza gəlsə, like atıb abunə olarsınız. Yeni gələnlər də takip atar, çox yaxşı olar. 423 idi də deyəsən baxanda. Hə, 423. İnşallah indi 500-ə doğru gedirik. Həqiqi sizə halal olsun. Mən o qədər abunə görməmişdim, sizə görə gördüm. 5-6 nəfər hər kimdirsə özün yorumlarda göstərsin. Bütün videolarıma like atır. Özün bir dənə yorumlarda göstər. Birin biləm Enderman yığıtı, birin də biləm İsmail 313. Vəssalam. Kimdirsə özün bildirsin. Bəziləri də var, bir dənəsi də var deyir mən 500 abunəyəm. 505. Sən ilk dəfə baxanda sən mən 101 abunə idim. Nəm nə? Temponu bir dənə də bunu. Bura qoyun. Bu dünyada İsmaillə də oynayacağam. Tək oynamaq istəmirəm. Çox darıxıram. Biraz yemək yığaq. Tam düşək madənə. Əsas da qoyun lazım deyil. Gecə olsa ölə bilərik. Çox pis. Dünən mənim də video üçün özümü alışdırmaq üçün hardcore açdım. Amma pis bir şəkildə belə tullanırdım. Belə bir yer kimi idi də. Burada oy qoyun, hə. Belə bir yer kimi idi. Belə tullananda burada demə skelet var imiş. Dağ kimi yer idi də belə. Köyün yanında idim. Belə tullananda iskelet vurdu, düşdüm aşağı. Allahından yarım kalbim qalmışdı. Hə, ondan sonra da təzədən yuxarı qalxıb düşəndə iskeleti görməmişəm. İskelet nətər ox atdısa. 2 saat onun həsrətindən çıxmışam. Hiss eləyənmərsiniz də, hardcore-da qəşəng əşyalarınız var. Ölürsünüz. Ayda. Yalnız bir şey diyeceğim. Yatak yapmak benim aklıma nasıl gelmedi? Biraz daha ip toplarsam yaparım herhalde. Buradan da Minecraft'da hardcore izləyirəm. Adı nədir baxım görək. O da hardcore oynayır. Amma bu çox çətin oynayır da. Meto'ya da abunə olun. Biraz korkarak gidiyorum ama burası ikinci kat olması lazım. Aa deminki crafting table'ı. Demin buradan geçmiştik. Doğru. 18 dənə bəsdir də. Bəsdə ölür uşaqlar. Altıma doğru kazacağım. Sıcaklık faktöründen kurtulalım diyecektim. Nereye düştüm ben? Altın var. Altınları şu an alamıyorum. Suyu bıraktım mı ben? Uşaqlar bir dənə şey videosu çəkmişdim. Yapı kapışması İsmaillə. Videoda üzüm düşdü deyə videonu silməli oldum. Videonu silməli oldum. 2 saatdır sonra da videonu sil. Buradan bir an önce tüymem lazım. Gidebilir miyim? Ama aşağılara inersem ısınmam diye düşünüyorum da galiba öleceğim. Allah! Mən niyə özümü göstərmirəm? Çünki deyəcəklər, ay gör nəyə oxşayırsan, nəm nə. İndidən mən deyirlər ki, sən eziksən, nəm nə, söyüş söyürlər yorumlarda. İstəmirəm. Bəlkə 1K olanda göstərə bilərəm, bəlkə. O da sizə bağlı. 1K abunə olsa hə göstərərəm. En azından yemekler pişene kadar. Burayı birazcık aydınlatabiliriz aslında. Yani ne kadar pişmiş. Uşaqlar, videolar tez-tez gəlmir. Mənim də işim olur. Məsələn, bilirsiniz də nəsə düzəldir. Keçən səfər dedim, kask düzəldirdim. Kaskımın içinə qardaşım nəysə. Kaskımı qardaşım cırdı, İsmail. Hadi lan kapışacağım seninle. İkram da görüb. Yorumlara yazılacaq indi. Daha tehlikeli. Aa babasını çağırdı. Lan! Ayda YouTuber olmaq elə qəşəng hissdir ki, Ters köşe oldum şu an. Abi demirden kimsə YouTuber'dursa bilir də nə hiss verir. Ha qoy. Nether'a gidersek nasıl hayatta kalacağım? Aa bundan sonra sıcaktan etkilenmeyeceğim. Acıkıram. Biraz iyi oldu bu. Ama altınları şu an Ondan sonra yataq düzəldə bilirəm. O, gəl bura, qoyun bura gəl. Demir bulmam gerek. Şimdi bunları almak için bazı şeyler yapmam lazım. Ne yapabilirim? Şunları birleştir mesela. Bakalım ne kadar altın toplamışız. 16 tane bence kaldı. Uşaqlar, istədiyiniz bir video olsun, nə istəyirsinizsə, başqa oyun videosu olsun, deyin, mən də çəkim. Bilmirəm nə çəkim, otururam elə, düşünürəm ki, nə çəkim. Tahta kılıca bence artık ihtiyacım yok arkadaşlar. Suyumu alıp gidiyorum. Aha, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ama izin vermiyorsun tabii ki de. Şaşırmadım. Umarım güzel bir yere düşeriz. Şanslı değil. Yatağımızı nə rəng eləyərik? Aha, bir yere düştüm. Neredeyim? Demir vesaire var. Mən hələlik sarı eləyəcəm. Gördüm abi, bakırları da Ya aldım. da qırmızı. Demir toplayacağım. Hə. Niye bu kadar sevindim bilmiyorum diyecektim. Lan sen nereden geldin? Nereye çıktın? Atabilir miyim? Yani O dəmirləri götürərik. hiç görmek istemiyorum kemikleri. Aslında buraya birazcık aydınlatmak Dəmirləri istiyorum. götürsək ölə bilər. O ağac nətər belə oluşub? Aa, Öldük galiba. hər özüm tək oynayanda çıxırdı, ilk dəfə videoda çıxdı. Kötü haber veren altınım yok. Ne yapacağız? Ya bir süre böyle idare etsem. Var uşaqlar, bir dənə mod var, bax. Ağacı kökün qırdıqca o balacalaşır. Bax belə buranı qırırsan məsələn, ağacın kökü balacalaşır. O modu biz tapsaz mənə deyərsiniz. Ya. Çok kötü yere düştü bakırlarda. Alıp kaçacağım direkt. Yeter herhalde bu kadar. Ne düşünüyorsunuz? Buradan çıkar mıyım? Galiba çıkamayacağım. Ay bilə. Yol var mı? Hasar almamaq hasar almamaq istəyirəm. Çünki hasar alsam acıqıram, tez acıqıram. Ölümle savaşıyorum şu an. Uşaqlar, mağaranın dərinliyinə baxın. O yüzden bir tur bir yeryüzüne Mən çıkacağım. görüm. Dəmir oralarda olmalıdır. Lazım, güzel bir yere benziyor. Hatta meşale koyayım unutmayalım. Şu demiri de alacağım. Uşaqlar, ara bir video dona bilər. Çıkarsam arkadaşlar kalkan da Telefon yaparım. FPS-i biraz az. Gerçekten çok iyi Oy anlıyorum. biləm orada. Tahtası Bağla buram, bağla. Gerçekten. Şimdi envanterden ne atabiliriz? Nə deyirəm oradan creeper çıxarsan oldu. Bir şey kattım şey. Lazımdır. Sonra bu videodan sonra gedirəm onunla vlog çəkməyə. Bəzilərinin xoşuna gəlir. Yapacak bir şey yok. O qədər like gəlib, 6 like gəlib. 6 like gəlib. Benim şu envantere bir el atmam Normal belə uzun videoma 6 like. Ananı, gəlmə. Gəlmə, nə olur? Nə olur? Gəlmə, gəlmə. Uf, Abi bakırlar pişsin. İşe yarayan bir şey misin sen? Aa, uf. Telefon da 17%. İşe yarayacağını sanmıyorum. Uşaqlar, keçən səfər məktəbdə kompüterdə oynadım. Bir dənə zordu. İnşallah biraz böyüyüm, mən də kompüter alacağam. İşləyəcəm. Koyabiliyor muyum yemek tarzı bir şey? Mesela balık koysam. Aa balık koyabiliyorum. Ama balık geri verir misin? Normal balık tutacağım. Çiğ balık gelsin deneyeceğim merak ettim bunu. Evet. Mən də deyirəm bloklar hara gedirəm. Şimdi fark ettim bunu. Qazıram. Hepsini koyuyor bu. Şunu ayırsam envantere. Şöyle koysak bu pişecek gibi şimdi. Uşaqlar, Enderman yırtı, Omar dərsliyi, Ömər dərslik çəkir də, hə. Omar dərsliyi, bir dənə də İsmail 313 abunə oldum. Bu 3 dənə broma abunə oldum. Dostlarıma abunə oldum. Biri qardaşımdır, biri dostumdur, biri də dayım oğludur. Özünüz tapın, hansı dayım oğludur. Özünüz tapın, mən demirəm. Kabul etmiyor bu arada. O zaman tahtayı da kabul etmez. Ya benim düşüncem odun kömürü gerekiyor herhalde. Normal kütük mü pişirmem gerekiyor o zaman? Sanırım öyle bir şey. Süre gene Uşaqlar, Shader adı bilirsinizsə mənə deyin. Allah haqqı neçə gündür Shader axtarıram. olabilirim. Kum gene kalsın belki sonradan lazım olur. Şu domates tohumunu çok merak ediyorum. Bunu ekeceğim bir şekilde. Tencereye at. Bu videodan sonra bir neçə abunə ola bilərik, bilmirəm. Hemen kaç tane yün geliyor? 3 tane yeter bize. O zaman beyaz yatağımızı hallettik abi. Çok Mən suallar verərsiniz. Bu videodan sonra bəlkə sorğu videosu ya da ki onu blok çəkəcəm. Şimdi benim neyim eksik bakmam lazım. Suallar verərsiniz də elə belə. Vallahi çok şey Nəsə düşündüyünüz olmadık kendimize. hər hansısa bir sual. Maksimum şey kömürleri toplamak vesaire. Acaba altından mı şey yapsam? Her yer altın kaynıyor baksanıza. Altın daha nadir bir şey. Demir daha kolay bulunuyor. Hatta dağın başında bile... Uşaqlar deyirlər Bakırdan şey gəlir. Bakır əşyaları düzəltmək. Hiç karşılaşmamıştım açıkçası. Doğrudursa bir dənə yorumlara yazarsınız. Altından set yapıp Mən bilmirəm. kulaç yapar mıyım? Bəzilərində görmüşəm, elə bilirəm modlandı. Modlandı yoxsa oyun özü verib yeni güncəlləmə ilə. Çox tapsız baba, uy, açıqlı yerdir. Bu nə ki çıxmasa. Ya dondu gördünüz. Gözüme geliyor arkadaş. Ben tane de değil 5 tane geliyor. Səsim videodan gec gəlsə, yox, səsim videodan Beni görüyor. Karakterimdən tez gəlsə, bilin ki, videoda bug var. Galiba düşman oldular. Hayda, lav axtarıram mən. Sonra da cavab lavı götürməliyəm. Gör nə qədər işimiz var bizim. Bir aydınlatayım. Uşaqlar deyəsən nəsə, o nədir? Köydür, o nədir? Portaldır, nədir o? Orada da pişirebilirim. Nədir o? Pişirəndə aslında biraz tavaya Nədir o? Taşın var mıydı? Ay, nə köy? Bindən zarafat edir. Ay, yataq, köy, o köy. Ay, oyun, Minecraft, səni çox sevirəm. Allah olsun, səni çox sevirəm. Arkadaşlar şunu şey diyeceğim. Oyun başından beri benim Sevirəm yataqları. Yataqları yığaq, şey üçün lazım olacaq. O dəmir qolem. Ana, dəmir qolem. Bunu dəmir qoləmə oxşadır. Set de yapabiliyorum. Deneyim olsun. Düşmüşdüm uşaqlar. Set girişiminde bulunmak Düşmüşdüm. pantolonu da yapıyor. Altınları çok kullanmak istemiyorum. Full demir. Səsim niyə videodan gec gəlir? Ay, yenə düşmüşdüm. Havuz. Yemək sorumuzu buradan yığacaq. Tek seferlik bir su şişesi gibi. Bu hemen yok. Tamam seti fulluyorum. Buranın sahibi gəlməsin, yığacaq bütün alıcıları. Nedir'e falan gideceğim. Elmastan kazma yapmam için bir tane elmas lazım. Şöyle arkadaşlar gördüğünüz Sən özün əkərsən də yəqin ki. vardır diye düşünüyorum. Bakalım bunlar düşüyor düşüyor aslında. Biraz aydın. Bax, bax belə Bu yığır. arada ben yeni bir şey öğrendim. Bax buna, bax. Videonun devamını arkadaşlar ertesi gün çektiğim için öğrenmem Nə tez açıqram lan. Arkadaşlara kirlenmek için de buradayı fulleyebilirsem hocam. Vay istediğim kadar Uşaq, bax, bax belə. Neredir abi? Aa, bunu da koyabiliyormuşum. Tamam. Madem bu pişsin o zaman. Dəmir qolem ana mənə gəlib tak eləyib qoyub bir dənəsini. Bir tane de balta akar gibi. Biraz daha savunmalı olalım. Artık burayı terk edebiliriz. Uşaqlar, bunları götürəcəm. Bakın Şey üçün lazım olur. hazır sayılır. Hatta hazırmış abi. Şu an suya ihtiyacım olduğu Çəkil. için süremiyorum. Ve yemeğim de bitmek üzere. Evet derinlere gidiyoruz. Su Hə. Bunlar şey üçün lazım olur. Büyük zadalığı. Onda lazım olur. Onun üçün yığıram. yaptım. Bunlar birazcık korkutuyor beni. Biraz Başqa kimsədən videolara baxacam, görüm mən öz kanalım üçün nə çəkə bilərəm. Və deyirəm ha. Sonra deməyin ki, abi ben bu videoyu gördüm başqasında. O məndən dublaşçı olar. Amma səs mikrofonum yoxdur. Elmas almaya gelmiştim de rahatsız etmek gibi amacım yok. Aa harbiden buldum. Ben elimle mi toplasam buradan? Aslında düşünmüştüm ki kırık portalın oradan toplarım. Dipper Blue bilirsiniz də YouTube buraxdı. Neyse buradan toplayayım. Çox iyi xəbər. Elmasdan Kanal silindi. Bunu buraya bir tık aydınlatmam lazım. Video atmırdı. Profilim dəyişdi. Hesabı satıb. Şu ana kadar hiç görmedim. Tahtaya önce gitmem lazım. Birazcık korkuyorum. Buradakı videolarına baxıram. Bayağı sinirli ve son yemeğim kaldı. Kendime demir balta yapmayı kullanmıyorum. Aga be, bu ev əvvəldən də var idi belə evlər. Şöyle aydınlık almak Və burada sandıq hə. Hem de iki tane çıktı şansıma. Üç tane mi? Olsun kabulüm. Ben demin buradan geçmemiş miydim? Bu oyun bəzən mən üzülürəm. Sanki sırf elmasları İlk dəfə şey oynayırdım. Bir tane çıktı da. Ay, oyunun adı nə idi? Dur bir daha geliyor. Zehirli. Bu qızı Zombileşmiş. Zirazi. Yani çok enteresan. Krazi. Ve galiba çürük geçeceğim mecburen. Çünkü barış olmayacak. Yapacak bir şey yok. En azından Uşaqlar video deyil. bir aydınlatalım da. Bu zombiler Bir dənə kamera alacağam. Ve sonra atacağım. İnşallah açacağım. 60 manata görmüşəm. Burada bir lapis daha var. Merhabalar. Creeper patlasın bence hiç bulaşmayayım. Aa düşman oldular. Seyredeceğim sizi. Oğlum bana istiyorsun hala. Aa. Mənə. Gel buraya. Səni öldürərəm. Hiçbir şey yokken bana A, vurmadım ey. Yakından bir yerden bir ses geliyor. Mən niyə vurulurdum? Mən getdim. Bakalım da. Bir tık sanki Uşaqlar, bu köydə qalaq. gibi korkuyorum. Videomu da bitirəcəm. Bu köydə qalaq. Buradan mı geliyor ses buradan mı? Galiba şu taraftan. Belki sandıktan Mən də qalaq. Golem də var, qoruyar bizi. gördü ya. En azından bir tane varmış. Köydə hər şey yığın, bunların məsləyini alıb. Evet bize bayağı bir lazımdı. Kemikleri toplayacağım ben. At sahibi olur mu? Sonra bax videomu bitirirəm. At zırhını Uşaqlar, özüm bitirmək istəmirəm. Sınıyoruz. Gittikçe burası daha Video üçün şey, mənim 15 dəqiqə vaxtım olur. İzin verir misin dostum? Onu da atmam demir. Hepsini alacağım. YouTube özü deyir. Şurada da görmüştüm. Yeryüzüne çıkalım artık. Hani gene spamları. Nəysə uşaqlar, bu videonu da burada bitirək. Nəysə, görüşərik və cici.